Azərbaycanda bugün olan məlumata görə 41 yeni koronavirusa yoluxma faktı qeyd alınıb. Bunu mətbuat konferansında Nazirlər Kabineti mətbuat katibi İbrahim Məmmədov deyib. Onun sözlərinə görə yoluxmanın sürəti sağalmanı dəfələrlə üstələyir və bu fərqin artması pis tendensiyadır. Konferansda qeyd olunub ki, sabah xəstələr artanda xəstəxanalarda yer olmayacaq, süni tənəffüs aparatları çatmayacaq. El etmək lazımdır ki, xəstəxanalarda xəstə sayı aşağı düşsün ki, hamıya kömək oluna bilsin. İndi Azərbaycanın bütün bölgələrində yoluxma var. İqtisadçılar aprel ayında devalvasiyanın qaçılmaz olduğunu bildirirlər. Belə ki, bugün Azerlite markalı neftin qiyməti 16 dollar olub. Bu isə birbaşa Azərbaycan manatına təsir edən amildir. İqtisadçılar bu ay üçün dollar manat məzənnəsinin 2 manat olacağını proqnozlaşdırırlar. Belarusun paytaxtı Minskdə 20-dən çox Azərbaycan vətəndaşı vətənə qayıda bilmir. Onların arasında postsovet respublikalarında və Avropa ölkələrində təhsil alanlar da var. Bu barədə hazırda Minskdə olan Əvəz Məmmədov Meydan TV-yə danışıb. Bildirib ki, Minsk aeroportunda azalın uçuşlardan imtina etdiyi deyilir. Azərbaycanda bugündən səbəbsiz küçəyə çıxanları 100 manat cərimə, maskasız çıxanları isə 40 manat cərimə gözləyir. Koronavirusa görə cəzaların daha da artırılacağı və sərtləşdiriləcəyi bildirilir. Koronavirusa yoluxma halında yeni artımlar var. Belə ki, İspanyada bugün 6120 nəfər virusa yoluxub, 616 nəfər ölüb. Almanyada 3747 nəfər yeni Almanya'da 3747 nəfər virusa yoluxub və bugün üçün 66 ölən var. İranda 2875 nəfər yeni yoluxan, 124 nəfər isə bugün həyatını itirənlərdir. Böyük Britaniyada bugün 4244 nəfər virusa yoluxub, 569 nəfər həyatını itirib. ABŞ-da isə 2658 nəfər virusa yoluxub, 51 nəfər həyatını itirib. Çində isə azalma müşahidə olunub, belə ki 35 nəfər yeni yoluxan və 6 nəfər həyatını itirən olub.